Ramiz Mehdiyev ilə bağlı bir son dəqiqə açıqlamasını diqqətinizə çatdırıram. Azərbaycan Milli Elmlər Akademiyası Ramiz Mehdiyev ilə bağlı məlumat yayıb. Məlumatda bildirilir ki, Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən ibtidai istintaqı davam etdirilən və barəsində ev dustaqlığı qəti imkan tədbiri seçilmiş Mehdiyev Ramiz Ənvəroğlunun Azərbaycan Milli Elmlər Akademiyasının həqiqi üzvlüyündən çıxarılması məsələsi ilə bağlı Akademiya tərəfindən ictimaiyyətə bir neçə dəfə rəsmi açıqlama verilib. Bildirilib ki, Akademiyanın rəhbərliyi bir daha Mehdiyev Ramiz Ənvəroğlunun dövlət əleyhinə törətdiyi əməlləri qətiyyətlə pisləyir və bağışlanmaz olduğunu bildirir. Qeyd edilib ki, Ramiz Mehdiyevin Akademiyanın həqiqi üzvlüyündən xaric edilməsi məsələsi qüvvədə olan qanunvericiliyin tələblərinə riayət olunmaqla həll ediləcək. Belə ki, ona qarşı irəli sürülmüş ittihamlar üzrə təqsirliyi məhkəmə hökmü ilə təsdiq edildiyi halda məsələ Azərbaycan Milli Elmlər Akademiyasının ümumi yığıncağı üzvlərinin müzakirəsinə çıxarılacaq və müvafiq qərar veriləcək.